Kosmetoloji sahədə Azərbaycanın ən böyük həkim və mütəxəssis heyətinə malik klinikası Estetik Lab'a xoş gəlmisiniz. Mərkəzimiz 2013-cü ildən etibarən sizlərin etimadını qazanaraq hər gün böyüyür və xidmətləri ilə genişlənir. Klinikamız yer üzünün müxtəlif nöqtələrindən sizi gözəlləşdirmək üçün gətirilən 1000-dən artıq qabaqcıl texnologiyalı aparat və dünyada gözəllik sahəsində mövcud olan bütün növ müasir avadanlıqlara sahibdir. Bu səbəbdən Estetik Lab xanımların gözəlləşmək üçün illərdir seçdiyi yeganə ünvandır. 20.000-dən artıq məmnun pasiyent rəyinə malik Estetik Lab artıq 10 ildir ki, xanımları arzularını çatdırır. Klinikamızda Azərbaycanda və Özbəkistanda yeganə rəsmi distribütor olaraq premium keyfiyyətli İsrail və Avropa istehsalı eksklüziv məhsullar aparatlar təqdim olunur. Hal-hazırda Estetik Lab mərkəzinin Bakıda və Daşkənddə 5-dən çox filialı, 300-dən çox kabineti, 800-dən çox mütəxəssis, təcrübəli həkim və işçi heyəti sizin qulluğunuzdadır. 2023-cü ildə dünyanın öz effektivliyi və əlverişliyi ilə əməliyyatlı cavanlaşma metodları kölgədə qoyan Harmony XL Pro cihazı Azərbaycanda və Özbəkistanda yalnız bizim klinikamıza təklif olunur. Əsasən, estetik aparat kosmetologiyasında ixtisaslaşan və 2500-dən artıq prosedur növü təklif edən Estetik Labda müxtəlif növ saç və üz üçün prosedurlardan yararlana bilərsiniz. Dermatoskopiya, üz dərisinin tam müayinəsi, 8D, Aramo SG, Caligari FX, Caligari Soft Plus aparatları ilə icra olunur. Smart liftingin bütün növləri sadəcə Estetik Labda. Əməliyyatsız üz və dekolte gərməsi proseduru ilə dünyada ən son cavanlaşma texnologiyaları, üz və boy nəzərlərinin tonusunun bərpası və stimulyasiyası. Smart lifting full face əməliyyatsız 10 yaş cavanlaşma proseduridir. Radio lifting monopolar, bipolar, tripolar, fraksion aparatları ilə icra edilir. Elektroporasiya iynəsiz mezoterapiya ilə cavanlaşma üsuludur. Jitbil ləkələrə və gözaltı torbalara qarşı effektiv prosedurdur. Bioksigen, qırışların korreksiyası, sağlam dəri və dərinin bioksigenlə zənginləşdirilməsi prosedurudur. Ultrasəs peelingi hər dəriyə uyğun və ən çox tələbat olunan prosedurdur. Üz miyə stimulyasiyası üz avalının bərpası prosedurudur. Saç prosedurları, darsanval və saçların lazer terapiyası ilə daha parlaq və sağlam saçlara sahib olun. Klinikamızda həmçinin sizi narahat edən bir çox dəri xəstəliklərinin müalicəsi yüksək keyfiyyətli İsrail və İtaliya məhsulları ilə aparılır. Damar ulduzcuqlarının, müxtəlif növ pigmentasiyaların, çapıqların, kapilyarların və digər bir çox problemlərin həlli sadəcə Estetik Lab mərkəzində dünyanın ən son texnologiyaları ilə icra olunur. Ultraformer Harmony XL 2023 WiMax Pro 3 korpusdan ibarət klinikamızın otaqları ən son texnologiyalı xüsusi aparatlarla təchiz edilmişdir. Estetik Lab tibbi kosmetologiya sahəsində istifadə olunan ən innovativ aparatları bir araya gətirir. Məhz bu səbəbdən ölkəmizin bir çox məşhurlarının seçimi Estetik Lab'dır. Onlar dəyərli olan gözəlliklərini rahatlıqla mərkəzimizə etibar edirlər. Klinikamızın fəaliyyətə başladığı ilk gündən etibarən bu günə kimi dəyişməyən tək məqsədi sizi gözəlləşdirmək və sağlam görməkdir.